İranda prezident seçkilərinin qalibi məlum olub. Rəsmi olmayan nəticələrə əsasən ölkənin 8-ci dövlət başçısı İbrahim Rəisi seçilib. Bundan əvvəl fəaliyyətdə olan prezident Həsən Ruhani yeni dövlət başçısının məlum olduğunu və 45 gün sonra səlahiyyətlərini ona təhvil verəcəyini açıqlayıb. Prezidentlik postu uğrunda ümumilikdə 4 namizəd mübarizə aparıb. 19 saat davam edən səsvermədə 28 milyondan çox vətəndaş iştirak edib.